Hə. Aşağıda edirik. Deməli, əfəndilər, bu gün biz nə edirik? Erkən orta əsrlərdə Albaniyaya baxırıq. Mövzumuzun başlığı belədir. Albaniya, Mehranilər sülaləsi dövründə ərəblərin işğalçılıq yürüşləri, işğaldan sonra idarəetmə sistemi, vergi və mükəlləfiyyətləri. İlk olaraq, zəhmət olmasa, böyük bunu. Bu sadəcə biz böyük. Deməli, uşaqlar, baxırıq. Bax, bu Albaniya ərazisidir, düzdürmü? Albaniya ərazisində biz görəcəyik Mehranilər sülaləsini. Mehranilər sülaləsi hara yaşayır? Hara gəlir Mehran bəy əfəndi? Deməli, uşaqlar, görünməyim burada. Girdiman vilayətində, görürsünüz. Bax, Mehranlərin, belə deyək, sülaləsinin banisi Mehran Girdiman vilayətinə gələcək və burada artıq Mehranilər sülaləsinin əsasını qoymuş olacaq. Başlayacaq ilk olaraq Girdiman vilayətini bir hakim kimi idarə etməyə. Zəhmət olmasa, verək. İndi biz mövzuya girəcəyik. Mehranilər sülaləsinin diqqətlə baxsaq, sülalənin banisi Mehrandır və o Sabirlər adlanan türk tayfasındandır. Təbii ki, bilirsiniz, deməli, Sasani ərazisində siyasi təqibə məruz qalır, Girdiman vilayətinə gələcək. Mehran burada necə Mehravan qalasını tikdirib, Girdimanda öz hakimiyyətini bərpa etmiş olacaq. Mehranilər sülaləsinin hakimiyyəti bütünlüklə sonradan Albaniya ərazisinə yayılacaq. Diqqət edirik nəyə? Mehranilər sülaləsi deyir ki, hakimiyyətini sonradan Albaniya ərazisinə yaya biləcək. Yəni, bura diqqət edəsək, necə tamamilə Girdiman vilayətindən bütünlüklə Alban vilayətlərinə doğru öz hakimiyyətlərini yaya bilirlər. Buna diqqət edəsək, baxırıq ki, 624-628-ci illərdə Sasani-Bizans müharibəsi baş verəcək. Sasani-Bizans müharibəsində Sasanilər zəifləyəcək. Bundan sonra Girdiman hakimi olan Mehranilər öz hakimiyyətlərini bütün Albaniyaya yaya biləcəklər. Bununla, yəni bütünlüklə Albaniya ərazisinə Mehranilər sülaləsinin nümayəndəsi olan Varaz Grigor 630-cu ildə Albaniyada tamamilə hökmdar hakimiyyətini bərpa etmiş olur. Biz bilirik ki, 630-a qədər Sasanilər buranı edirdi mərcibanlıq sistemi ilə. Bilirsiniz də, 510-dan başlayıb 630-a qədər olan dövr mərcibanlıq sistemidir. Hətta saxlayırsınız ki, Albaniyada Sasanilərin ikinci mərcibanlıq dövründə son qoyan kim olacaq? Varaz Grigor olacaq. Mehranlərin hakimiyyəti Azərbaycanın şimal ərazisində, Albaniya ərazisində 630-dan 705-ci ilə qədər davam edəcək və bunların hakimiyyəti dövründə Bərdən paytaxt şəhəri olacaq. İndi Sasani ərəb müharibələrinə baxaraq zəhmət olmasa, biz görürük ki, ümumiyyətlə ərəb xilafəti 630-da yaranacaq və təbii ki, İslam dinini yaymaq üçün və İslam dininə gətirmək üçün dövlətləri, xalqları təbii ki, hərbi yürüşlərə başlayacaqlar. Hərbi yürüşlərə ilk olaraq bilirsiniz ki, deməli, Sasani ərazisinə İraq və Şam ərazisinə keçdiriləcək. Çünki bu ərazi o zaman Sasani imperiyasının tərkibində idi. Əbu Bəkirin qoşunları söhbət xəlifədən gedir. 630-cu ildə, 33-də İraqa, Şam ərazisinə keçirilir. Orada ərəblərlə toqquşur. Sonradan burada qalib gəldikdən sonra mövcud olan Sasani ərazisinə daxil olur. Bu zaman, yəni Sasanilər bilirsiniz ki, Albaniyanın özündən asılı salınmışdı. Yəni 7-ci əsrin 30-cu illərdə Albaniya Sasanilərdən asılı idi. Ərəblər də Sasani ərazisinə hücum edəndə nə olacaq? O zaman ki, Varaz Grigor hökmdar deyəcək, oğlu Cavanşiri Sasanilər üçün dəstəyə göndərəcək. Yəni, hətta saxlayırsınız ki, Sasanilərlə birlikdə ərəblərə qarşı döyüşmək üçün Varaz Grigor Cavanşiri deyir, Sasanilərə dəstək üçün göndərir. Niyə göndərir? Çünki bilirsiniz ki, bu dövrdə Sasanilərdən asılı idi Albaniya. Amma ölkə daxilində bilirsiniz, hökmdar hakimiyyəti bərpa olunmuşdur, sərbəst şəkildə öz ölkələrini idarə edirdi. Biz baxırıq ki, Sasanilərlə ərəblər arasında artıq bir ciddi toqquşma Kadisiya adlanan döyüşdə baş verir. Bu döyüşdə təbii ki, Sasanilər məğlub olacaq, amma ona baxmayaraq Sasanilər tərkibində çıxış edən Alban qoşunlarına Sərkərdə Cavanşir başçılıq edirdi. Sərkərdə Cavanşirin göstərdiyi şücaəti 3-cü Yezdəgir deyəcək, xüsusi hökmdara layiq şəkildə tərtib edəcək. Düzdür, o zaman hökmdar deyildi, amma hökmdara layiq tərtib edir.
Mənbələr, bəzi mənbələr məlumat verir ki, 2 nizə, qızıldan hazırlanmış 2 nizə və 2 qızıldan hazırlanmış qalxanla təltif edir. Sonradan artıq ərəblər ölkənin əsas mərkəzi olan Ktesiphonu mühasirəyə alır. Ktesiphonu 637-də ələ keçirirlər. Uşaqlar, deyə bilərsiniz 638-dir. Mən bir çox, biz bilirsiniz, 7-ci sinif və 10-cu sinifdən dəqiqləşdirdim. Ümumiyyətlə, mənbələrlə araşdırmışam, dəqiqləşdirmişəm ki, 637, 38 götürməyəcəyiz bunu. Başlayırız. Ktesiphon döyüşündən sonra artıq bilirsiniz ki, demək olar ki, nədir? Ktesiphon döyüşü Sasanilərin taleyini həll etmiş olur. Biz burada nəyi öyrəndik? Biz öyrəndik ki, Albaniya ərazisində Mehranlərin hakimiyyətə gəlməsi, yəni hardan gəlir o? Bilirsiniz, Sasanilərin ərazisindən gəlir, təkrar qayıtsaq, görəcəksiniz ki, Girdima vilayətində məskən salır, orada Məhrivan qolasını saldırır, Sabir türklərindən edir. Bunlar, bilirsiniz, 630-a qədər Albaniyada tam hökmranlıq etmirdi. Bizə lazım olan hissə olur. 630-dan artıq bütün Albaniyaya hökmranlıq edə bilirlər. Bunlar hökmranlıq etdiyi dövrdə 630-dan 643-ə qədər, yəni Sasanilər hələ öz siyasi mövzuluğunu qorurdu deyə Sasanilərdən asılıydılar. Sasanilər üzərində ərəblər yürüş etdi, gördünüzmü? Baş verdi Kadisiya döyüşü, baş verdi Ktesiphon döyüşü. Bu döyüşlərin hər ikisində Alban qoşununa başçılıq edirdi Cavanşir. Və Cavanşir Sasanilərlə birlikdə ərəblərə qarşı döyüşmüşdü. Amma 637-ci ildən sonra artıq ərəblərə qarşı döyüşməyin Sasanilərlə birlikdə mənasız olduğunu görür, vətənə qayıdacaq, yəni Albaniya arasına qayıdacaq. Görürsünüz ki, uşaqlar, bundan sonra Cavanşir nə edəcək? Sasanilərin taleyi, müqəddəratı həll olunduğunu görən Cavanşir Albaniyaya qayıdır. Deməli, biz burada nəyə saxlamalıyıq? Sasani dövlətinin müqəddəratını, yəni taleyini həll edən döyüş hansıdır? Ktesiphon döyüşüdür. Aydındır? Bax, bu qədər sadə. Sonra görəcəksiniz ki, artıq Sasani ərəb arasında davam edən döyüş 642-ci də Nəhəbənd və Həmədan döyüşlərinə gətirib çıxaracaq. Uşaqlar, 642 Nəhəbənd və Həmədan döyüşlərində ərəblər yenə qalib gələcəklər. Bu döyüşdən sonra Sasani şahı 3-cü Yezdigird Xorasana qaçacaq. Və hətta saxlayırsınız ki, bu döyüşdən sonra demək olar ki, Sasanilərin taleyi, yəni dağılma sürətləndi. Yəni Sasani imperiyasının dağılması daha da sürətləndi. Hansı döyüşlərdən sonra? 642 Nəhəbənd Həmədan döyüşləri. Biz bura qədər öyrəndik. Kadisiya döyüşün, Ktesiphon döyüşün, Nəhəbənd və Həmədan döyüşü. Ktesiphon Sasanilərin taleyini həll edən döyüşdür. Nəhəbənd və Həmədan döyüşü isə Sasani imperiyasının dağılmasını daha da sürətləndirən döyüşdür. Aydın oldu? Aha. Bax, zəhmət olmasa qeyd hissəni göstərək. Bax, ərəblər nə edir? Ərəblər Azərbaycanın cənubuna, yəni bildiyiniz kimi Atropatena ərazisinə Azərbaycan deyirdilər. Albaniya ərazisinə isə Aran, və yaxud da Albaniya. Başa düşdünüz? Cənub hissəni Azərbaycan. Görəcəksiniz ki, deyir ki, ərəblər Azərbaycana hücum etdilər. Bilirsiniz ki, ərəblər şimaldan ilk hücumu alınmadı. Zaten onsuz onlar İran ərazisindən gəlirlər deyə Azərbaycanın cənub hissəsinə gəlirlər, düzümü? Yəni cənubuna keçməlidir ki, şimala keçsinlər. Biz də onu bilirik ki, Azərbaycan deyəndə Cənubi Azərbaycanı nəzərdə tutacaqlar. Yəni Atropatena ərazisi. Başa düşdünüz? Aran deyəndə və yaxud da bilirsiniz ki, burada söhbət Azərbaycanın şimalından Albaniya ərazisindən söhbət gedir. Aydın oldu? Aha. Görürsünüz ki, uşaqlar, bax, ərəblər Sasaniləri 642-də Nəhəbənd və Həmədan döyüşlərindən sonra məğlub edib, nə edəcəklər? İstiqaməti Azərbaycanın cənubuna, yəni Azərbaycan deyilən əraziyə alacaqlar. Və ilk olaraq Azərbaycanın cənubunda olan şəhərlərdən biri Gənclini tutacaqlar. Gənclini tutmasından sonra digər şəhərlərə də yol açılmış olacaq. Zəhmət olmasa göstərək. 643-cü ildə Ərdəbil yaxınlığında bax Cənidan döyüşü 643-dür. Bax bunu da tamamilə dəqiqləşdirmişim. Mən ümumiyyətlə tarixi mənbələrdən axtarıb araşdırdım, dəqiqləşdirdim ki, tamamilə bu 643-də 42-43 yazılır. Cənidan döyüşündə Azərbaycan hakimi İskəndər ibn Fərruxsa
ərəblərə məğlub olur. Nəticəsi, bax, Cənuban döyüşün nəticəsi nə olacaq? Cənubi olmasa göstərək. Cənubi Azərbaycan əhalisi, Cənubi Azərbaycan əhalisi xilafətə tabi olur. Yəni, xilafətin hakimiyyətini qəbul edir və kimin ki imkanı vardısə, kim ki vergi verə bilərdisə, can vergisini verirdi. Yəni, cizyəni ödəməli idi. Cənuban döyüşü 643, Azərbaycanın cənubunun talihi həll olunur və bu döyüşdən sonra İsfəndiyar məğlub olur və cənubun əhalisi, söhbət Atropatenlə, yəni Azərbaycan cənub hissəsinin əhalisi nə edir? Hətta saxlayırsınız ki, xilafətin hakimiyyətini qəbul olur, imkanı daxilində cizyə ödəməlidir. İnşallah, bu cizyə vergisinə qarşı da sizə izah edəcəm, amma cizyəni bilin ki, müsəlman olmayan, yəni xristiyanlardan, yahudilərdən, bütpərəstlərdən və s. alınır. Amma ki, xristiyan olub, ödəməyənlər də var edir. Bilirsiniz ki, müsəlman olmayan, amma ərəb ordusunda xidmət edən şəxslər bu cizyədən azad idi. Başa düşdünüz? Yəni, ərəb xilafətinin ərazisində müsəlman olmayan, xristiyan olan, bütpərəst olan, yahudi olan kim var idisə əgər, nedir? Cizyəni ödəməlidir. O zaman cizyədən azad ola bilərdilər ki, ərəb ordusunda xidmət eləsəydidir. Başa düşdünüz? Görürsünüz, bunun qarşılığında, yəni İsfəndiyar ibn Fərruxzadla bağlanmış müqavilənin qarşılığında əhali ərəblərin asıllığını qəbul edəcək, imkanı daxilində cizyə ödəyəcək. Ərəblər isə bütün əhalinin, görürsünüz, bu hissə diqqət edin, dağlıqda, düzənlikdə fərqi yoxdur, ölkə ərazisinin hansı hissəsində əhalinin yaşamağından asılı olmayaraq əmlakından, adət ənənəsinə aman verəcək. Yəni, qarşılıqlı müqavilə bağlayırlar. Ərəblər deyir ki, biz sizin adət ənənəzə toxunmayacaq, biz insanların əmlakına, can sağlığına toxunmayacaq, aman verəcək sizə. Siz nə etməlisiniz? Bizə tabi olmalısınız. İslamı qəbul etmədiyinizə görə cizyə verməlisiniz. Aydındır? Sonra baxırıq. Görürsünüz ki, Azərbaycanın cənubunu dedik ki, 643-də işğallərdə tamamilə keçirmişdilər. 44-45-də cənub hissədə ərəb işğalına qarşı üsyan baş verəcək. Bu üsyanı yatırmaq üçün xəlifə Osman qüvvələr göndərir, əhali yenidən tabi olunur və əvvəl bağlanmış müqavilə nə olacaq? Yenidən qüvvəyə minəcək. Aydındır? Keçək indi ərəblərin Albaniyaya yürüşünə baxaq. Ümumiyyətlə, hətta saxlayırsınız ki, Cavanşir Albaniyaya qayıtdıqdan sonra Varaz Grigor sərəncam imzaladı. Çünki orada şücaət göstərmişdi, qəhrəmanlıqla seçilmişdi. Bütün ölkənin idarəçiliyini nə edir uşaqlar? Kimə tapşırır? Öz oğlu Cavanşirə tapşırır. Və hətta saxlayırsınız, 642-ci ildə artıq demək olar ki, tamamilə hökmdar statusu ilə dövləti idarəetməyə başlayır. Biz bunu bilməliyik. Siz deyə bilərsiniz ki, ərəblər cənubu tutdular və ondan sonra şimala hədəf alacaqlar. Bilirsiniz ki, Muğanlı, Şirvanlı, Dərbəndi tutmaq istəyəcəklər. Bunlar da Azərbaycanın şimal hissəsində, yəni Albaniya hissəsində yerləşir. Bildiyiniz kimi, Cənuban döyüşündən sonra ərəblərin şimala yolu açılır. Bu hissəyə diqqət edirsiniz. Cənuban döyüşü 643, bu hadisədən sonra, yəni bu döyüşdən sonra nə olur? Cənub işğal olunur, Azərbaycanın şimalına doğru ərəblər üçün yol açılır. Ərəblər Muğanlı, Şirvanlı, Dərbəndi yürüşə başlayacaqlar. Zəhmət olmasa söyləyək. Baxın, göstərəcəm sizə uşaqlar. Muğanlı əhalisi təbii ki, ciddi müqavimət göstərəcək. Üçün müqavimət göstərəcək. Bəzi ziddiyyətlər var, amma bəzi mənbələrdə üçün göstərir. 44-cü ildə bunlarla müqavilə imzalanacaq. Yəni, Muğanlı əhalisi ilə ərəblər arasında 44-də müqavilə imzalanacaq. Müqavilənin şərtinə görə, göstərək. Müqavilənin şərtinə görə, bax, diqqət edirsiniz. Ərəblərin hakimiyyətini qəbul etməklə cizyə ödəməlidir Muğanlı əhalisi. Müsəlmanlara qarşı səmimi olmalıdır, lazım olduğu da onlara yol göstərməlidirlər və onlara bir gün, bir gecə qonaq etməlidir. Bax, görürsünüz, bu müqavilədən kim ki üz döndürəcəkdir ki, kim ki müqaviləyə qarşı çıxacaqdır, yəni qarşı çıxanlar təbii ki, təkər adlandıracaqlar və onları təslim etməyənə qədər heç kimə aman verilməyəcək. Yəni ki, 644-də ərəblərlə Muğanlı əhalisi arasında müqavilə imzalanacaq. Müqaviləyə görə ərəb hakimiyyəti qəbul olunur, cizyə ödəməlidir əhali və müsəlmanlara qarşı yerli əhali səmimi olmalı, onlara lazım olduğunda yol göstərməli, lazım olduğunda onları qonaq etməlidir, bir gün, bir gecə.
Bunu pozanlar da təbii ki, çox sərt şəkildə tənqid cəzalandırılacaqdır. Və görürsünüz, ərəblər ilk olaraq muğamla yanaşı Dərbəndə hücum edəcəklər. Bax, Dərbəndə hücum edənlər, Dərbəndə hücum 643-də baş verəcək. 643-də baş verəcək və Dərbənd hakimi, o zaman həm Dərbəndin, həm də Şirvanın hakimidir, Şəhriyar. Deyə bilərsiniz ki, bu hakimi kim təyin etmişdi? Hələ bunlar Sasanilərin asıllığı var idi. Yəni, Sasanilərin canişinləri idi, Sasanilərin mərzibanları idi. Nə olsun, Albaniya daxildə hökümdar hakimiyyəti var, hökümdar o zaman Cavanşirdir. Başa düşdünüz? Bildiniz? Şəhriyar nə edir? Görür ki, Sasanilər artıq məğlub olurlar və onlar bizə kömək etməyəcək. Yəni, ərəblərə qarşı müharibənin mənasız olduğunu görür və müqavilə bağlayır. Və nəticə diqqət edirsiniz. Dərbənd əhalisi tabi olmalı hər birində. Həm Muğan əhalisi, görürsünüz, tabi olmalı, dizə edilməlidir. Həm də Dərbənd əhalisi. Amma xəlifə, bu zaman Ömərdir xəlifə, göstəriş verir ki, Dərbənd əhalisi vergidən azad olunsun. Bunun müqabilində həmin Dərbənd əhalisi bütpərəstlərlə və xəlifənin düşmənlərlə qarşı ərəb ordusunda xidmət etməlidirlər. Gördünüz, kim azad olunur bu cizyədən? Düşmənlərə qarşı xilafətin ordusunda xidmət edənlər. Başa düşdünüz? Aydın oldu. Deməli, biz gördük Muğan əhalisi ilə müqavilə, yəni 1644-də imzalandı. Ne deməliyirlər? Xilafətin, yəni xəlifənin hakimiyyətini qəbul etməli, cizyə ödəməlidirlər. Müsəlmanlara qarşı mehriban olub, lazım olduqda yol göstərməli və qonaq etməlidirlər. Kim ki onun, yəni hansı ki bağlanmış müqavilədir, imtina edəcəksə, nə oldu? Cəzalandırılacaq. Dərbənd əhalisi də müqavilə bağlayacaq. Göstərdiyimiz kimi, xilafətin, yəni əhalisini, Dərbənd əhalisi xilafətin asıllığını qəbul edəcək və vergi verməlidir, amma xəlifənin göstərişi ilə vergidən azad olunacaqlar. Vergidən azad olunduqlarına görə bütpərəstlərlə xilafətin düşmənlərinə qarşı mübarizədə ərəb ordusunda həmin bu Dərbənd əhalisi xidmət etməlidir. Sonra belə bilərsiniz ki, bəs burada niyə xristianlar yox, bütpərəstlər verilirlər? Çünki ərəblər tək tanrıdır, yəni İslam dinin tək tanrıçılıdır. Yəni, ona görə də ərəblər heç vaxt xristianlarla belə deyil, çox ciddi mübarizə aparmayırlar. Başa düşdünüz? Yəni, əsasən məqsədi nədir? İslamı yaymaq. Allahın tək olduğunu qəbul etdirmək onların məqsədi. Başa düşdünüz? Görürsünüz, ərəblərin şimala qarşı yürüşləri, şimaldan yürüşlərinin qarşısını Xəzərlər alacaqlar. Xəzərlər, bilirsiniz, hətta saxlamalısınız ki, bunlar Dərbəndi tutandan sonra şimala doğru Xəzər xaqanlığına yürüş edəcəklər. Xəzər xaqanlığının paytaxtı Bələncər idi o zaman. Bələncər yaxınlığında 643-cü ildə məğlub ediləcəklər. Sonra yenə görəcəksiniz ki, yenə 610 ildən sonra 653-cü ildə yenə hücum edəcəklər şimaldan, yenə Bələncər yaxınlığında döyüşdə Xəzərlər məğlub olacaqlar. Bələncər döyüşlərində qalib tərəf kimdir? Xəzərlərdir. Məğlub tərəf ərəblərdir. Və nəticədə ərəblər şimaldan hücumları uğursuz olacaq. Biz baxacağıq ki, Xəzərlərin 643-44-cü ildə yürüşləri nəticəsində şimalda yalnız, bax görürsünüz, Xəzərin qərb sahili və Dərbəndə qədər, Xəzər dənizinin Dərbəndə qədər olan hissəsi tutuldu. Tamamilə şimal ərazi tutula bilmədi. Başa düşdünüz? Çünki buna Xəzərlər imkan vermədilər. Biz bura qədər geri qayıtsaq görəcəyik. Tadbisiya döyüşün, Keteskon döyüşün, Nəhəvənd döyüşün, Həmədan döyüşün, başa düşdünüz? Muğan əhalisinin ərəblərlə müqavilə bağlaması, Qəzvinin tutulması, Dərbəndin 643-də, bilirsiniz, müqavilə bağlanması ərəblərlə, bax bunları görəcəyik. Və nəticədə 43-44-cü ildə onlar şimal, cənub tuturlar, ha? Söhbət şimaldan gedir. Şimalda yalnız və yalnız Xəzər dənizinin qərb sahillərinə qədər və Dərbəndə qədər olan hissə tutulur. 44-cü ildə, bax, Tiflis ələ keçirilir. Yəni, müsəlmanların əlinə keçir. Tiflis ərəb xilafəti tərəfindən tutulması 44-dür. Aydındır, saxlayaq. İndi biz görəcəyik ki, Alban hökümdarı Cavanşir. Cavanşir hökümdar kimi. Görürsünüz ki, biz bunları mən anarxist sistemlə ayırdım ki, qarışdırmayasınız ki, Cavanşirin dövründə
baş verən hadisələri siz rahat sezə biləsiniz. Yəni, Cərgədan döyüşüdür, sonra Dərbəndin, belə deyək, ərəblər tərəfindən tutulmasıdır, Muğan əhalisi ilə müqabilə artıq Cavanşirin dövrünə düşür. Cavanşir də bilirsiniz ki, hakimiyyətə gələndən sonra mübarizə apardığı istiqamətlər var. Və görürsünüz, Cavanşir 640-da geri qayıdacaq vətənə və 42-də artıq atasının sərəncamıyla hökmdar olacaq. Cavanşir hakimiyyətə gəldikdən sonra ilk tədbir nədir? Ölkədə özbaşınalıq edən Sasani feodallarını cəzalandırıb Albaniyadan qovacaq. Sonra ərəblərə qarşı mübarizə aparır. Ərəblərə qarşı mübarizə aparmaq üçün Bizans imperatoru 2. Konstantin ilə 654-cü ildə müqavilə imzalayır. Bu müqaviləyə görə, yəni 2. Konstantin Cavanşiri belə deyək, dəstək edilməli idi, silah-sursat və ordu dəstəyi göstərməli idi. Amma sonradan 2. Konstantin nədir? Təbii ki, götürdüyü öhdəliyi yerinə yetirmədi sona qədər. Və belə olan halda, artıq bilirsiniz, ərəb xilafətinə qarşı çox mübarizə aparmaq, o zamanki dövrdə saysız-hesabsız orduya, bilirsiniz, maddi qaynaqlara sahib olan bir imperiya ilə mübarizə aparmaq, hər ordunun özdə ki, əhali baxımından sadəcə kiçik olan, maddi texniki baxımdan az, zəif olan bir ordu çox ciddi mübarizə apara bilməzdir. Və Cavanşir belə olduğu halda nedir? Siyasi məharətindən istifadə edir. Necə uşaqlar ərəblərə qarşı mübarizəni dayandıracaq və diplomatik yolla Ərəb-Albaniya münasibətlərini qaydaya qurmaya çalışacaq. Bu zaman əl-xüsusda görürsünüz, 667-70-ci ildə. Bilirsiniz ki, Ərəb xilafətində hakimiyyətdə olan sülalə Əmərlər idi. Başlayırız, Əməvi hökmdarı Muaviyə ilə görüşəcək. Yəni, Əməvilərin hakimiyyətə gəlməsi arada xilafətdə Albaniyada siyasi dəyişikliyə səbəb olacaq. 67-70-ci illərdə nəticədə, yəni Şam, Dəməşq dediyimiz şəhərə 2 dəfə səfər edəcək. Muaviyə onu çox hörmətlə, ehtiramla qarşılayacaq. Görüşün nəticəsində Albaniyanın müstəqilliyinə toxunmayacaq, onun aranını, yəni Albaniyanın hökmdarı kimi tanıyacaq. Albaniyadan alınan +2 vergini 1/3-ə qədər azaldılacaq. Başa düşdünüz? Hətta saxlayırsınız. Xəlifə niyə görə Cavanşirə güzəştə getməli oldu? Bunun səbəbləri var. Albaniya çox vacib coğrafi mövqedə yerləşdiyi üçün. Bir də ki, Cavanşir ərəblərə qarşı döyüşdə adla tanınırdı. Onun şəxsi nüfuzu, yəni Muaviyyənin ona güzəştə getməyə məcbur etmiş oldu. Sonra gələcəyik, artıq bilirsiniz ki, Cavanşir hakimiyyətdə olduğu dövrdə 3 böyük qüvvə ilə Bizansla, Xəzərlərlə, ərəblərlə mübarizə aparırdı. Bax, biz birinci verdik Bizansla münasibəti, ikinci verdik ərəblərlə münasibəti, indi üçüncü verəcəyik nə uşaqlar? Xəzərlərlə münasibətinə. Görürsünüz ki, uşaqlar, Cavanşir 662-ci ildə Kür çayı sahilində Xəzərləri qarşılamalı olur. Bu döyüşdə, Kür döyüşü, bilirsiniz də bir neçə Kür döyüşü o tarixdə. Albaniya ilə Roma arasında Kürtüyə gəlmişlə sual cavab edə biləz. 66, eramızın əvvəl 66-cı ildə. Bu zaman Roma sərkərdəsi idi, Pompey yoxsa imperator idi? Sərkərdəsi idi, düzdür? Bəs Qanat döyüşünə vaxt olmuşdur? 65-də. Ay, sağ ol. Amid döyüşünə vaxt olmuşlar ilə? Bəs icra? Bu zaman Bizans idi, yoxsa Roma idi? 395-də Bizans, 3-cü Roma kilsəsi. Ay, sağ ol. Bu zaman ikinci Şahpurun müttəfiqi olan Alban hökmdarı kim idi? Urnayev neçənci ildə Xristianlıqlaşdı? Ay, sağ ol. Əla. Deməli, yenəcək qaydaq mövzuya təkrar sual cavab edərik. Xəzərlərlə, deməli, Cavanşir arasında, Alban hökmdarı arasında ilk döyüş Cavanşirin qalibiyyəti ilə başa çatır. Onlar 3 il sonra yenidən 65-ci ildə yürüş edirlər və Arat çayına qədər əraziləri ələ keçirib, qarət edəcəklər. Necələr? Artıq Cavanşir görür ki, əhali, əsir və mal-qara qənimət kimi gedir. Burada diplomatik məharətdən istifadə edəcək. Yəni, çox yaraşıqlı olan imiş. Deməli, nikah diplomatiyasından istifadə edir. Xəzər xaqanlığının qızı ilə evləndikdən sonra xaqan öz yerinəsinə bağışlayır nəyi? Əhalisini. Və apardığı qəniməti, apardığı əsirləri geri qaytarır. Hətta saxlayırsınız ki, tarixdə nikah diplomatiyasından istifadə etmiş hökmdar deyəndə bir də Cavanşir saxlayırsınız. Başa düşdünüz? Sülhün nəticəsində
nə edirlər? Əsirlər qaytarılacaq və bundan sonra Xəzərlər nə edir? Yeznənin ölkəsinə hücum eləmirlər. Yəni, yadda saxlayırsınız ki, Xəzərlər hücumlarının arası kəsildi. Sonra baxıb görək, biz bu Alban hökmdarı Cavanşirin dövründə bu yazılı nə qədər qalmaqallı prosesləri yaşayır. Görürsünüz, Sasanilərlə, Bizanslılar, Ərəb xilafəti ilə, Xəzər xaqanlığı ilə münasibətləri əvvəlcə hər biri ilə çalışır ki, hər bir yolu ilə həll edilsin. Amma görür ki, bu alınmır, siyasi bacarığı ilə istifadə edərək öz ölkəsində əminamanlıq yarada bilir. Bax, görürsünüz, diqqətlə qulaq asırsınız. Hökmdar Cavanşir Albaniyada hakimiyyətdə olduğu müddətdə Sasanilərlə, Bizanslılar, Ərəb xilafəti ilə, Xəzər xaqanlığı ilə münasibətləri siyasi bacarığı nəticəsində nizama salır və ölkəsində əminamanlıq yaradır. Bu əminamanlıq nəticəsində ifade edəcəksiniz. Bax, Cavanşirin hakimiyyəti dövründə iqtisadi yüksəliş, sənətkarlıq və ticarətin mədəniyyətin inkişafına şərait yaranır. Görürsünüz uşaqlar, biz burada çalışmışıq ki, sistemli və ardıcıl şəkildə verək. Deməli, nə deyək? Cavanşir öz dövlətində əminamanlıq yaradır. Necə yaradır? Siyasi bacarığı ilə. Hansı dövlətlərlə? Bizans olur, Ərəb xilafəti olur, Sasani olur, Xəzərlərlə. Bu sabitlik olandan sonra, hətta saxlayırsınız ki, suallar düşə bilər sizə. Hər bir dövlətin daxilində sabitlik varsa, təbii ki, iqtisadi inkişafdan, sonra mədəni inkişafdan, ticarət əlaqələrinin genişlənməsindən mütləq söhbət gedəcək. Yəni, müsbət mənada olan addımları götürərsiniz. Aydındır, sabitlik yaradır, o sabitlik nəticəsində iqtisadiyyat yüksəlir, sənətkarlıq və ticarət, mədəniyyət inkişaf edir. Kimin dövründə? Cavanşirin dövründə. Deməli, 681-ci ildə, təbii ki, bu Albaniyanın daxilində bu inkişafa nə deyənlər var idi? Bədniyyəti olan insanlar var idi, həzm etmən insanlar var idi, Bizans-pərəstlər idi bunlar. Nə edirlər? Onlar birləşir, sürgəz təşkil edir, Albaniyanın hökmdarı Cavanşir öldürürlər. Cavanşirin ölümündən sonra Albaniya ərazisi yenidən döyüş meydanına çevriləcək. Albaniya ərazisi, ərəblərin, Xəzərlərin Bizans arasında müharibə meydanına çevriləcək. Nəticədə bu üç qüvvənin arasında ərəblər qalib gələcək və ərəblər sonda 705-ci ildə Albaniyanın daxili müstəqilliyinə son qoyulur. 705 mübarizədə ərəblər qalib gələcək və bu zaman bilirsiniz 705-ci ildə Albaniyada hakimiyyətinə son qoyulan sülalə Mehralilər sülaləsidir. Çox vaxt yazır ki, 8-ci əsrin əvvəlində Albaniyanın siyasi və Albaniya ayrılan hadisəni seçir. Bilirsiniz ki, 8-ci əsrin əvvəli 705-dir. Bu da Albaniya ərazisində gedir uşaqlar, Mehralilərin hakimiyyətə son qoyulur. Yaxşı düzəldik. Yorulmamısınız? Dəqiq. Yaxşı. Nə oldu? Açılır yoxdur uşaqlar. Belə dincəlmək lazımdır. Ümumiyyətlə, mövzunu oxuyub öyrənmişsiniz, bəs uşaqlar. Nəsə çətinliyiniz varmı sizin? Deyə bilərsinizsə, mövzunun gedişində sizə izah edə bilərik. Bax, görürsünüz, 8-ci əsrdə Xəzər-Ərəb müharibələri Azərbaycan uğrunda daha da şiddətləndi. Yəni, 8-ci əsrdə, daha doğrusu 8-ci əsr əvvəlləri yazılmalı, texnik səhv olub. Niyə görə? 705-dən sonra. Yəni, ərəblər istəyirlər ki, özləri hakimiyyəti tam qursun, Xəzərlər də istəyirlər ki, Albaniyanı ələ keçirib Xəzər hakimiyyətinə qursun. Nəticədə Xəzər-Ərəb müharibəsi təxminən bir əsrə qədər davam edəcək. Bu döyüşlərin nəticəsini deyim əvvəlcə, Xəzərlər məğlub olacaqdır. Görürsünüz ki, Xəzərlər bu müharibəyə hazırlaşdı, 100 mindən artıq qoşunla hücum edib, ərəbləri Azərbaycandan sıxışdırıb çıxaracaqlar. Və ərəblər ilk döyüşdə, yəni Savalan dağ yaxınlığı döyüş. Bax, Savalan döyüşü 731, tərəflər Xəzər və ərəblərdir. O zaman ərəblərdə hakimiyyətdə Əməvilər sülaləsi də. Yəni, sual düşə bilər ki, Əməvilər doğru fikri müəyyən edin. Əməvilər Savalan dağ yaxınlığı döyüşdə məğlub olmuşdur. Doğru variantdır. Və Azərbaycandan Xəzərlər ərəbləri qovub çıxardır. Nəticədə, yadda saxlayırsınız ki, ərəblərin hücumlarının qarşısını 8-ci əsrin artıq sonlarına yaxın Hilat şəhəri yaxınlığında döyüşdə alırlar və ərəblər artıq Xəzərləri yavaş-yavaş geri otuzdurub Azərbaycandan çıxarırlar və Azərbaycanda tamamilə hakimiyyəti bərqərar etmiş olurlar. Nəticədə Azərbaycanı işğal edəndən sonra, əfəndilər, biz baxaq görək,
ərəblər Azərbaycanı inzibati baxımdan necə idarə edəcəklər? Başa düşdünüz? Yəni, ərəblər Azərbaycan ərazisini işğal edirlər və işğaldan sonra hansı formada idarə edəcəklər? Biz buna baxmalıyıq. Baxın, işğalın ilk illərində, Vəzifə belə, sən tanımırsan? Aha, tamam. İşğalın ilk illərində vergin alınması ilə kifayətlənən, təbii ki, ərəblər işğal etdilər. İlk dövrlərdə əhalini özlərinə qarşı qəzəb və kinini artırmamaq üçün vergi alırlar və ölkənin daxili işlərinə qoşulmurlar. Yəni, bu təxminən 705-ci ildə davam edir. Türkiyədə o zaman bilirsiniz, hökmdar hakimiyyəti qalırdı. Görürsünüz, ilk dövrlərdə vergin alınması ilə kifayətlənir, ölkənin daxili həyatına çox da müdaxilə etmirdilər. İşğaldan sonra bütün hakimiyyət, keçən idarə etmə artıq 705 bitdi, hökmdar hakimiyyətinə son qoyuldu, tamamilə hakimiyyət idarə etmə sistemini keçir ərəblərin əlinə. Ərəblər burada bilirsiniz, inzibati baxımdan əmirlik yaradır, düzdürmü? Əmirliyi idarə edən kimdir? Əmir. Bütün hakimiyyət kimlərlə cəmiləşir? Bax, bu idarə etmə sistemi də əmrin əlində. Əmri kim təyin edir? Xəlifə. Əmir hansı işə baxır? Həm mülki əhalini idarə edir, həm də hərbi qarnizona, hərbi dəstələrə başçılıq edir, komandanlıq edir. Yəni, dolayısıyla desək, əmir xəlifə tərəfindən təyin olunurdu, əmirlikdə, söhbət Azərbaycan ərazisində mülki və hərbi işlərə baxır. Başa düşdünüz? İlk dövrlərdə, yəni 8-ci əsrin əvvəlinə qədər, desək, 705-ə qədər, tamamilə, yəni Albaniya işğal olunmasından sonra paytaxt əmirliyin mərkəzi Bərdiyə köçürülür. Ona qədər əmirliyin mərkəzi Dəbil şəhəri idi. Yəni, işğalın ilk dövrlərində əmir harada otururdu? Dəbil şəhərində və işğal edilmiş əraziləri idarə edirdi. Sonradan isə Bərdiyə köçürüldü. Bilirsiniz, Albaniyanın daxili müstəqilliyinə son qoyulandan sonra əmir gəlib oturur Bərdədə və tamamilə Azərbaycan ərazisini bir əmir kimi Bərdədən idarə etməyə başlayır. Aydın oldu sizə? Yəni, bilirsiniz, əmirli sistemi yaradır, əmirli xəlifə təyin edir. Əmirin işi nədir? Mülki və hərbi işlərə baxsın. Başlayır, mülki və hərbi işlər rəhbərlik edən şəxs əmir adlanır. İlk dövrlərdə onun iqamətgahı Dəbil, 8-ci əsrin əvvəlində isə Bərdiyə keçdi. Bax, görürsünüz, amir. Amir kimdir? Vergi yığan məmurdur. Amir kimdir ərəblərdə? Vergi yığan məmur. Görürsünüz, dövlət, yəni Albaniya ərazisi işğal ediləndən sonra xilafət Azərbaycanda öz mövqeyini möhkəmləndirmək, yerli əyanların rəğbətini qazanmaq üçün ilk dövrlərdə idarə etmə sistemində yerli əyanlardan istifadə edilmişdir. Hətta saxlayırsınız. Sonradan öz hakimiyyətlərini gücləndirmək üçün, ümumiyyətlə hətta saxlayırsınız, hər bir işğalçı imperiya öz hakimiyyətini gücləndirmək üçün köçürmə siyasətindən istifadə etmişdir. Misal üçün Ruslar, düzdür? Gəlin biraz biz keçmişik 11-ci ildə. Ruslar Azərbaycanın nə vaxt köçürmür? 1830-da, düzdür? Kimlərdir bunlar? Bəs bundan başqa bilirsiniz də ermənilər də köçürülmüşdür. 1803-dən başlayır. Və 1828-də də bilirsiniz, sonra 2009-da da bilirsiniz. Sasanilər dövründə də köçürülmüşdür, bilirsiniz. Məqsəd nədir? Özlərinə dayaq yaratmaq. Baxın, bu köçürmə sisteminin fərqi yoxdur. Ruslar, Sasanilər, Ərəblər Azərbaycan ərazisindən etməkdə məqsədi nədir? Köçürmənin məqsədi nədir? Öz hakimiyyətlərini möhkəmləndirmək. Özlərinə dayaq yaratmaq, bəli, etnik dayaq yaratmaq. Aydındır. Bax, görürük, ərəblər burada hansısa şəhərlərdə qarnizonlar, xüsusi hərbi məskənlər salırlar. Bu məskənlər necə adlanırdı? Rabbatlar. Sonra, diqqətlə baxaq görək, ərəblər dövründə, ərəb xilafəti dövründə hansı torpaq mülkiyyət formaları, baxın, torpaq mülkiyyət formaları həyatı sahibliyi olmuşdur. Divan torpaqları dövlətə məxsus olan torpaqlar idi. Onların gəlirləri birbaşa dövlətin xəzinəsinə keçirilir. İqta şərti xarakter daşıyan torpaq mülkiyyət formasıdır. Yəni, kimə verildi? Dövlətdə xidmət edən və yaxud orduda xidmət edən şəxslərə verildi. İqtanın iki növü var idi. Bir, bağışlanan, yəni nəsildən nəslə keçə bilərdi. Bir də icarəyə verilən. İcarəyə verilən isə nə satıla bilər, nə də bağışlana bilər. Sadəcə icarə müddəti bitdikdən sonra
onun yerinə kimsə gəlirdisə, həmin vəzifəni yerinə yetirdisə, həmin ərazi ilk olaraq həmin şəxsə verilir. Yəni, şərti xarakter daşıydı da, bir şəxs, X bir şəxs gəlirdi, idarə edirdi 5 il, həmin torpaq sahəsi, onun gündəlik yaşamını təmin etmək üçün ilk də kimi verilirdi həmin şəxsə. Başa düşdünüz? Orada yaşayan kəndlilərlə birlikdə. İlk da, necə deyib, şərti xarakter torpaq mülkiyyət forması. Mən sizə bir gediş eləsək, geri qayıtsaq, Sasanilərdə şərti xarakter daşıyır torpaq mülkiyyət forması. Hansıdır? Hostaqdır. Düzdür? Bəs biz içindən keçən də keçmişik də, Səfəvlərdə bəs şərti torpaq mülkiyyət hansıdır? Tiyondur. Soytal kimlərdə idi? Yəni Ağqoyunlu, Qaraqoyunlu və hətta Baharlı, Bayınlı. Aydındır? Dəqiq, baxın, çox bax bundan çözək. Dəqiq, məscidlərə, dini idarələrə, müqəddəs yerlərə məxsus olan torpaq mülkiyyətinin vəqif adlanırdı. Həmin bu vəqif torpaqları satıla bilməzdi. Amma icarəyə verilə bilərdi. Bax, yazır ki, müqəddəs yerlərə məxsusdur, satılması qadağandır, icarəyə verilə bilərdir. Bu hansı torpaq mülkiyyət formasıdır? Vəqif. Deyir ki, kəndlilərin daha çox becərdiyi torpaqdır və bu cəmaat torpağıdır. Dolayısıyla icma torpaqları dediyimiz cəmaatın hamılıqla ümumi istifadə etdiyi torpaq mülkiyyət formalarıdır və vergin ağırlığı, yəni kəndlilər əsasən bu torpağı ki, becərirdi, vergin ağırlığı həmişə kəndlinin üzərinə düşür, bilirsiniz. Hansı torpaqların üzərinə düşür? İcma torpaqlarının. Yaza bilər ki, Ərəb xilafəti dövründə vergin ağırlığı düşən torpaq mülkiyyət forması hansıdır? İcmadır. Yəni, icarəyə verilə bilən hansıdır? Vəqifdir. Dövlətə məxsus hansıdır? Divandır. Şərti xarakter daşıyan iqtidardır. Bildiniz? İndi gəlin baxalım vergilərə. İnşallah, bu vergilərdən çox suallar düşür. Ümumiyyətlə, ərəblər işğal etdikdən sonra Sasanilərin tətbiq etdiyi vergi qaydalarını kiçik dəyişiklik etməklə saxlamışdılar. Demək olar ki, yəni, Sasanilərin vergi sistemi saxlanılmışdı, amma çox cüzi dəyişik olmuşdu. Bax, ilk xəlifələr dövründə vergilər xeyli yüngül idi. Yəni, kimlərə münasibətdə? Əməvilərin dövründə, Abbasilərin dövründə əhalidən alınan vergilər çox ağır idi. Amma ilk xəlifələr dövründə əhalidən alınan vergilər nisbətən çox yüngül idi. Başa düşdünüz? Bax, ilk xəlifələr dediyimiz xəlifə əlinin dövründə vergi islahatı keçirilir, əkilməyən torpaqlardan xərac alınmır. Hətta saxlayırsınız. Yaza bilər ki, Ərəb xilafəti dövründə vergi islahatına və vergi sisteminə aid olan xüsusiyyətləri seçin. Seçin deyəndə xeyli yüngül idi. Nə? İlk xəlifələr dövründə vergilər. İlk xəlifələrdən olan, yəni sonuncu 4 xəlifələrdən sonuncu olan xəlifə Əli vergi sahəsində ədalətli islahat keçirir. Əkilməyən torpaqlardan xərac alınmır. Ümumiyyətlə, Ərəb xilafəti dövrünə aid olan vergi xüsusiyyətləri bunlardır. Sonra, məsələn, ərəblər dövründə əsas vergilərə baxalım. Əsas vergi xərac idi. Məhsulla ödənilirdi. Sonra biz səhv olmasa, cizyə haqqında vergiyə danışacağıq. Cizyə vergisi xristianlardan, yahudilərdən alınırdı. Müsəlman olmayanlardan alınırdı. Hansı ki, ola bilsin ki, müsəlman deyil, amma ərəb ordusunda xidmət edirdi, o cizyədən azad idi. Başa düşdünüz? Belədir, baxın ha. Xristiyan olub, ərəb ordusunda xidmət edənlərə ziminlər deyildir. Təşdünüz. Amma hansı ki, İslamı könüllü qəbul etmiş yerli əhaliyə, hansısa bir insanlar mövla bizdə, yəni mövlalar deyirlər. Bu hansı ki, ərəblərin gətirdiyi İslam dilini könüllü şəkildə qəbul etmiş insanlara deyilir. Ziminlər isə İslamı qəbul etməyib, ərəb ordusunda xidmət edir, can vergisindən dediyimiz cizyədən azad edir. Sasanilər dövründə, hətta saxlayırsınız, əhalidən can vergisi alırdı. Hansı vergi yox? Gezi. Bəs hətta saxlayırsınız ki, Xosrov bilirsiniz, yəni Şamanın dövründə islahat keçirildi. Əhalinin bütün təbəqəsi can vergisi alır olunur. Xeyr. Ancaq kimlər? Bəli. Deməli, dediyimiz kimi, qocalar, uşaqlar, xəstələr, qocalar can vergisindən azad edilmişdir. Məmurlar da var. Görürsünüz, xümüs. Ərəblər dövründə əhalidən xümüs alınırdı. Daşılar bilən əmlakdan. Daşılar bilirsiniz də, telefon sürücü daşılar bilən əmlakınızdır. Misal üçün, maaşı məsələ. Belə ki, hərbi qənimətdən alınır. Yəni, hərbi qənimət. O zaman ki, ərəb ordusu hücum eli var, hansı tutubsa,
ordunun fərdləri nə qədər əhalinin qəniməti yığıb toplayıbsa, ondan da alınırdı. Başa düşdünüz? Yəni, daşına bilən əmlakdan alınan vergidir. Zəkat müsəlmanların ehtiyacı üçün, yəni yoxsul müsəlmanlara kömək etmək məqsədilə alınan vergidir. Gəlin baxalım, Əməvilər dövründə vergi siyasəti. Bax, görürsünüzmü? Əməvilər dövründə vergilər artırıldı. İlk olaraq vergilərin artırılması üçün Əməvilər dövründə əhalinin özü və deməli, əmlaki nə vardısa hamısı siyahıya alındı. 725-ci ildən sonra Əməvilər dövründə vergilər artırılmış, yadda saxlayırsınız. Həm Əməvilər hakimiyyətə gələndə, həm də Abbasilər hakimiyyətə gələndə vergilər artırılacaq. Deməli, 725-də əhalinin əmlaki siyahıya alınır, meyvə bağları, sənətkarlıq emalatxanaları üzərinə əlavə vergilər qoyulur. Başa düşdünüz? Yadda saxlayırsınız. Əməvilər dövrünə aid vergi siyasəti bax budur. Qəribə da bu düşəcək. Vergilər artırılır, doğrudur. Əhali 725-də siyahıya alınır, əmlaki ilə birlikdə. Bəli, meyvə bağlarının, sənətkarlıq emalatxanaları üzərinə əlavə vergilər qoyulur. Bunu yadda saxlayırsınız, bu Əməvilər dövrünə aiddir. Amma Abbasilər dövründə vergi siyasətinə baxdıqda yadda saxlamalısınız ki, vergilər Əməvilər dövründə artırılmışdır. Buna rəğmən yenə artırıldı. Bax, yenidən artırıldı vergilər Abbasilər dövründə. Burada diqqət edəcəyimiz məqam var. Abbasilərə qədər əhali xəracı məhsula görə ödəyirdi. İndi isə Abbasilər dövründə xərac vergisi məhsula görə deyil, torpaq sahəsinə görə ödəyəcəklər. Başa düşdünüz? Hətta saxlayırsınız ki, Abbasilər dövründə vergilər yenidən artırılacaq. Xərac artıq Abbasilər dövründə məhsulla deyil, torpağa görə, torpaq sahəsinə görə alınacaq. Bir də ki, vergi qoyulmuş vergini ödəyə bilməyənlərin övladları qula çevriləcək. Bir daha hətta saxlayırıq. Vergini ödəyə bilməyənlərin övladları qula çevriləcək. Xərac məhsulla görə alınmırdı artıq, torpaq sahəsinə görə alınacaq. Bir də vergilər yenidən artırılmışdır. Bu, Abbasilər dövründə nədir uşaqlar? Vergilərin xüsusiyyətidir. Yadda qalar. İndi bir sual cavab edir uşaqlar. Bu dərsdən sual cavab edə bilərik. Dəqiq. Deməli, Xəzərlərlə Albanlar arasında ki, döyüşünə vaxt olur uşaqlar. Afərin. Alban hökümdarı Cavanşir öz əhalisinin əsiri və əhalisinin də mal qalasını qənimət kimi aparılmazdan xilas etmək üçün hansı siyasətdən istifadə edir? Nikah diplomatiyası. Ketesfon döyüşünə vaxt olur? Yox, 37 deyil. Kadisiya vaxtı 36-dır. Dedi ki, Cavanşir nə vaxt hökümdar oldu? 2-də. 81-ə qədər. Deməli, nə vaxt vəfat elədi? 81. Mehranilər sülaləsinin hakimiyyətinə nə vaxt son qoydu? 705. Dedi ki, əhalinin nə vaxt siyah yazdılar? 25. Hətta qalar. Dedi ki, daşınan əmlakdan alınan vergi hansıdır? Hümüs. Yəni, müsəlmanların ehtiyacı üçün alınan vergi hansıdır? Zəkat. Dedi ki, satılması qadağan, amma icarəyə verilə bilərdir. Bəli. Dedi ki, şərti torpaq mülkiyyət olması hansıdır? İqtadır. Birbaşa ondan gələn gəlir, dövlətin xəzinəsini keçirdi. Divan. Bax, divan, iqta, vəqif, icma, bu torpaq mülkiyyət formasıdır. Bildiniz? Vergilərdə isə görürsünüz ki, hümüs, zəkat, bir də hansıdır uşaqlar? Hümüs, zəkat, fitrə var. Xərac isə Abbasilərə qədər necə alınırdı? Məhsula görə. Abbasilərə sonra isə? Torpaq sahəsinə görə. Uşaqlar, biz ümumiyyətlə bəlkə biraz sual cavabı ilə nə deyirsiniz? Mövzun keçdiyi düzdür. İnşallah ki, testlərini işləyərsiniz. Bəs dedik ki, əhalinin əsas ümumiyyət torpaq mülkiyyət formalarından deyir ki, kəndlilərin əsas vergi yükü bu torpaq mülkiyyət formasındaydı. İcmada, düzdür? Aha. Bir daha deyək. Mehranilər sırasında vaxtson qoyuldu. Cavanşir nə vaxt hakimiyyətə gəldi? Kadisiya döyüşü nə vaxt oldu? Ketesfon? 7. Bəs dedik ki, Cərəman döyüşü nə vaxt oldu? 43. 43-dən sonra bilirsiniz, ərəblər artıq Azərbaycanın cənubunu tutdu. Hara yol açıldı? Şimala. Hansı sülalət dövründə vergini verə bilməyənlər övladları qula çevirdi? Biz ərəblər nə vaxt gəldi hakimiyyətə? Nə vaxta kimi? 750-yə kimi. Deyə bilərsiniz ki, xəlifə Muaviyyənin dövründə
Albaniya ilə xilafət arasında münasibətləriniz nə zaman qoyuldu? Diplomatik oldu. Xəlifə niyə görə Cavanşirə güzəştə getdi? Albaniyanın coğrafi mövqeyi Cavanşir şəxsi bildiğinə görə. Bəs deməli, Albaniyanın daxili müstəqilliyi qoruyub saxlanıldı. Albaniya əhalisindən alınan vergi 3-də 1 qədər azaldıdır. Bəs bu səfərlər, bu Dəməşqə səfərlər neçə dəfə olmuşdur? Birinci səfər, ikinci, 70'də. Mən sizə demişdim də, Atilla'nın Balkan səfərləri də olmuşdur. Atilla'nın birinci Balkan səfəri, ikinci Balkan səfəri. Bəs ümumiyyətlə, Ağun dövlətinin süqutu, Qərbi Hun, yəni Avropa Hunların süqutu, Ağunlar nə zaman imperiya, kimin dövründə imperiya çevrildi? Rəqul xan dövründə. Yəni Ağunlarla Qəznəvləri birləşdirən cəhət nədir? Aferin, Hindistan'a yürüyüş. Üç tərəf hava hissəsində iki dəfə oturaq həyata keçənlər Ağunlar. 5-ci əsrdə necə adlanmağa başlanırlar? Ertaytlı. Uşaqlar, bəlkə biraz 11-ci sınıfında sordular. Nə deyirsiniz? Biraz kalmayca fikir verək. Elə mi? Birinci Rus Qazar müharibəsi 1804-1813. Uşaqlar, anti-ötəlik Gəncə xanlığının işğalı Qurqovu döyüşü 3-4. Aferin. Zəym döyüşü 5. 1805'dir. 3 ise 4. Sağ olun. Bəs uşaqlar, 2-ci Rus Qazar müharibəsi dövründə Gəncə döyüşü, Şəmkir döyüşü, Aslanlı döyüşü 12. Lənkəran xanlığının işğalı Lənkəran xanlığının işğalı 13. Lənkəran xanlığının ləğvi Şəki xanlığının ləğvi Şamaxı xanlığının ləğvi Qubada əyalət şurasının yaradılması əyalət şurasının ləğvi 10. Aferin. Bəs mənə deyə bilər misiniz ki, sizdə İmam Mustafa Əli'nin dövründə telefonların istifadə edilməsi 56. Şəhərdə ilk dəfə metro stansiyasının istifadə edilməsi 77. Ümumiyyətlə, Azərbaycanda ilk qərarxana vaxtı 94. İlk qəza məktəbləri 39. Avropa tipində ilk orta məktəb 65. Zaratat üsyanı 63. Kənd cəmiyyəti haqqında qanun 65. İnşallah, qədər məsələ verirəm. 47 dəqiqə kifayət edər.